Agrar Kredit və İnkişaf Agentliyi 2021-ci il, 2022-ci il payızlıq əkinlərinə görə subsidiyaların ödənişinə başlayıb. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, bugün payızlıq əkinlərə görə 159.500 fermerə ümumilikdə 61 milyon 836 min manat subsidiya ödənişi həyata keçilib. Subsidiyalar kənd təsərrüfatı məhsulları istehsalçılarının fermer kartına köçülüb. Qanunvericiliyə uyğun olaraq fermerlər karta köçürülmüş vəsaiti 25%-ni bankomatlar vasitəsilə nağdlaşdıraq, 75%-ni isə qeyri-nağd şəkildə gübrə, pestisid, herbisid, toxum və digər kənd təsərrüfatı istehsal vasitələri almaq üçün sərf edə bilərlər. Aqrar Subsidiya Şurasının qərarına əsasən taxıl əkinlərinin hər hektarına görə fermerlərə 210 manat subsidiya ödənilir. Bugün ödənilən subsidiyalar təxminən 300 min hektara yaxın əkin sahəsini əhatə edir.